Никола Пашинянын һәр һанса сиясәт сәхви, хусусан Дагы Карабагы мөнәкәшәсе атрафында она баһа баша гәлә белер. Яңа хакимият бер нәф сынақ мөддәтендәдер ва истәнлән нәтиҗәсез хәрәкәтләр Пашинянын хакимияттан узаклаштырылмасына сәбәп була белер. Бу барәдә Реал телевизиясына ачыкламасында Русияның Новая Россия хәрәкәтенең рәһбәре, актуаль икътисадият тәхлил мәркәзенең мөдире Никита Исаев белдереп. Ermənistanda hakimiyyət yeni seçilib. Azərbaycanda da prezident seçkiləri yeni keçirilib. Prezidentlər sammit haqda danışmaq hələ biraz erkəndir. Ermənistan Başnaziri Qarabağ münaqişəsinin həlli ilə bağlı yüksək səviyyədə görüşdən bir müddət çəkinəcək. O, keçmiş prezident Serj Sarkisyanın səhvlərini təkrar etmək istəməyəcək. Serj Sarkisyanın zamanı prezidentlər sammiti daha çox simvolik xarakter daşıyaraq real bir nəticələr gətirmirdi. Üstəlik Sarkisyanın hakimiyyəti dövründə cəbhə xəttində tez-tez eskalasiyalar yaşanırdı. Ekspertin sözlərinə görə Ermənistanda hakimiyyətin dəyişməsi Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsində Ermənistanın ümumi mövqeyisinə təsir etməyəcək. Hərəkət liderinin fikrincə, Azərbaycan və Ermənistan liderləri iyunun 14-də Moskvada keçiriləcək Dünya üzrə futbol çempionatı açılışı zamanı ümumi tanışlıq xarakterli qısa bir şəkildə görüşə bilərlər. Ancaq təkbədək görüşdən söhbət gedə bilməz. Çünki hələlik Ermənistan daxilində Nikola Paşinyanın reytingini salmaq istəyən qüvvələr çoxdur və baş nazir istənilən məsələdə ancaq müsbət bir nəticələrlə meydana gəlmək istəyir. Ermənistan, Qərb, Fransa və Amerika Birləşmiş Ştatları tərəfinə istiqamətin yönəldərsə, Dağlıq Qarabağ münaqişəsində hər hansı güzəştə gedə bilər. Çünki bunu ondan Qərb tələb eləyəcək. Ancaq Ermənistanın Dağlıq Qarabağ məsələsində güzəşti erməni cəmiyyətində narahatçılığa səbəb ola bilər. Xatırladaq ki, Azərbaycan və Ermənistan ölkə başçıları Rusiyaya səfər edəcəklər. İlham Əliyev və Nikola Paşinyan Moskvada futbol üzrə Dünya Çempionatının açılış mərasimində iştirak edəcəklər. Dünya Çempionatının açılış mərasimi iyunun 14-də Lujniki stadionunda keçiriləcək. Mərasimə bir neçə ölkənin liderləri qatılacaq.